Azərbaycan əsrlər boyu müxtəlif dinlərin, mədəniyyətlərin və sivilizasiyaların qovuşduğu məkan olmuşdur. Biz şərqlə qərb arasında yalnız coğrafi körpü deyil, həm də mədəniyyət körpüsüyük. Tarix boyu müxtəlif dinlərin və mədəniyyətlərin nümayəndələri Azərbaycanda sülh, qardaşlıq şəraitində yaşayıblar. Multikulturalizm Azərbaycanda həyat tərzidir. Azərbaycan çox millətli və çox konfessiyalı ölkədir. 2016-cı il Azərbaycanda multikulturalizm ili elan edilir. Multikulturalizm deyəndə nə başa düşürük? Multikulturalizm termini siyasi leksikona ilk dəfə 1970-ci ildə Avstraliyada immiqrasiya naziri vəzifəsində çalışmış Al Crispy tərəfindən daxil edilib. O, anglosaksonlarla yeni Avstraliyalar arasında nifaqın aradan qaldırılmasına səy göstərib. 1979-cu ildə hökumət mədəni müxtəlifliyin problemləri üzrə Avstraliya İnstitutunu, 1987-ci ildə isə Multikulturalizm Problemləri Komitəsini yaratdı. Lakin Kanadada multikultural cəmiyyətin formalaşması 1960-cı illərə təsadüf edir. Kanada hökuməti əhalinin irqi, etnik və konfessional müxtəlifliyini qəbul edirdi ki, bu da cəmiyyətin əsas milli xüsusiyyətinə çevrilmişdi. Bu o deməkdir ki, multikulturalizm Kanadalıların ən mühüm milli xüsusiyyətlərindən biridir. Bu ölkədə multikulturalizm azadlıq və hüquqlar Kanada nizamnaməsinin 27-ci maddəsi ilə qorunur. 1960-cı illərin ortalarından etibarən ABŞ anglosaksonları immiqrantlarla bir yerə qatan bir növ əridici qazan rolunu oynayırdı. Bu qazanda anglosaksonlar üstün mövqeyə malik idilər. Lakin bir müddət keçdikdən sonra vəziyyət tamamilə dəyişdi. Əridici qazan proqramı multikulturalizm ideologiyası ilə əvəz olundu. Buna səbəb iki mühüm qanunun, vətəndaş hüquqlarının dair qanun və immiqrasiya haqqında qanunun qəbul edilməsi olmuşdu. Birinci qanun ölkədə anglosaksonların mövqelərini bir qədər zəiflətməklə yanaşı, bütün millətlərin bərabərliyini təmin etdi. İkinci qanun isə ölkəyə immiqrasiyanı sürətləndirdi. Multikulturalizmin nəzəri əsasına liberalizm, xüsusən də liberalizmin azadlıq, bərabərlik və qardaşlıq kimi dəyərləri təşkil edir. Bu səbəbdən də multikultural cəmiyyətdə nəinki sosial ədalətsizliyi aradan qaldırmağa nail olmaq mümkündür, həm də burada irqçiliklə bağlı ədalətsizliyə qətiyyən yol verilmir. Lakin multikulturalizmlə liberalizm arasında bir mühüm fərq var. Liberalizmdən fərqli olaraq multikulturalizm fərdlərin deyil, qrupların hüquqlarını ön plana çəkir. Təhrif olunmuş və ümumiyyətlə qəbul edilməyən tendensiyalardan biri də multikulturalizmin yüksək inkişaf etmiş ölkələrə xas olmasının irəli sürülməsidir. Təcrübə göstərir ki, əksinə, belə ölkələrdə multikulturalizm heç də təqdim olunduğu kimi uğur qazanmayıb. Almaniya, Fransa, Böyük Britaniya kimi ölkələrin liderləri dəfələrlə bəyan ediblər ki, onların ölkələrində multikulturalizm tənəzzülə uğrayıb və bu ideya milli identikliyin zəifləməsinə gətirib çıxarmışdı. Azərbaycanda multikulturalizm. Son dövrlər dünyanın ictimai-siyasi, sosial-mədəni gündəminə nüfuz edən multikulturalizm anlayışı 2003-cü ildən başlayaraq Azərbaycanda elmi ədəbiyyatda işlənməyə başlayıb. Multikulturalizm milli, dini, irqi və mədəni çeşidliliyin və fərqliliyin qarşılıqlı hörmət və anlaşma zəminində qəbul edilməsi, bir cəmiyyətin bütün üzvlərinin konstitusion mədəni hüquqlarının qorunması və adı çəkilən müxtəlifliyin xalqın ümumi rifahına və sabit inkişafına xidmət etməsinə nail olan təbii və düşünülmüş həyat tərzinin nəticəsi kimi başa düşülür. Mədəniyyət fərdə, xalqa, cəmiyyətə, dövlətə xas olan dəyərdir. Mədəniyyətlərin və dinlərin harmoniyası və ənənəvi siyasəti nəticəsində Azərbaycan müxtəlif etno-mədəni inteqrasiya məkanına çevrilib. Multikultural təhlükəsizliyini qoruya bilməyən ölkələrin bugünkü mənəvi durumu göz qabağındadır. Bu ölkələrdə faşizm, neofaşizm şəklində yenidən baş qaldırır, antisemitizm tüğyan edir, qatı millətçilik şovinizmə çevrilir. Ümummilli lider Heydər Əliyevin siyasətini uğurla davam etdirən prezident İlham Əliyevin mədəniyyət sahəsində beynəlxalq təşəbbüslərə göstərdiyi dəstək nəticəsində ölkəmiz dünyanın mədəniyyət mərkəzinə çevrilib. Prezident İlham Əliyevin 4 noyabr 2008-ci il tarixli sərəncamına uyğun olaraq həmin il dekabrın 2-3-də Bakıda Avropa Şurasına üzv dövlətlərin mədəniyyət nazirlərinin konfransı keçirildi. Konfransda həmçinin dövlət başçısı tərəfindən sivilizasiyalar arasında dialoqun inkişafını nəzərdə tutan Bakı prosesinin əsası qoyuldu və bu təşəbbüs sonrakı illərdə qlobal prosesə çevrildi. Bəzi ölkələrdə deyirlər ki, multikulturalizm iflasa uğrayıb, multikulturalizmin gələcəyi yoxdur. Bu səhv bir fikir idi. Baxın, Azərbaycanda multikulturalizm yaşayır. Baxın, o qədər də indi böyük müstəqillik tarixi olmayan ölkə, böyük çətinliklərlə üzləşən və işğala məruz qalan və heç vaxt bu işğalçının dini
mənsubiyyətinə işarə vurmayan ölkə görün, necə bu məsələləri tənzimləyir. 2009-cu ildə Bakıda İslam Əməkdaşlıq Təşkilatı Mədəniyyət Nazirlərinin toplantısı keçirildi. Tədbirə Avropa Şurası dövlətlərinin mədəniyyət nazirləri də dəvət edilmişdi. Yenə də dinlərarası barışığa, harmoniya, sivilizasiyalararası dialoqa dəstək siyasəti öz təntənəsini tapdı. Azərbaycanın timsalında dünya şahid oldu ki, bu kiçik müsəlman dövləti əslində böyük dövlətlərə multikulturalizm dərsi keçir. Eyni zamanda dinlərin harmoniyada olmasının mümkünlüyü ideyasını təlqin edir və bunu təkcə sözdə deyil, həm də əməli işdə təsdiq edir. Mədəniyyətlərarası dialoqa dair Bakı prosesinin davamı olaraq Prezident İlham Əliyevin dəstəyi ilə 2011-ci ilin aprelində Bakıda Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunun keçirilməsi təşəbbüsü irəli sürüldü. Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunun ölkəmizdə təşkili İslam və Avropa mədəniyyətini özündə ehtiva edən Azərbaycan mədəniyyətinin beynəlxalq səviyyədə təbliğ olunması, ölkəmizin nüfuzunun yüksəldilməsi və beynəlxalq proseslərdə əhəmiyyətinin artmasına, eləcə də Azərbaycanın qitələrarası sivilizasiyalar arası əməkdaşlıq məsələlərində çox mühüm dövlət kimi qəbul olunmasına, həmçinin ölkəmizin dünya mədəniyyətinə inteqrasiyasına xidmət edir. Ölkəmizdə bu siyasətin ardıcıl olaraq aparıldığını təsdiqləyən faktlardan biri də 2014-cü il 28 fevral tarixində Prezident İlham Əliyevin sərəncamı ilə millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşavirliyinin yaradılmasıdır. Bir az sonra isə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi yaradıldı. Azərbaycan həqiqətən artıq dünya xəritəsində tolerantlıq mərkəzinə çevrilmişdi. 2014-cü il oktyabrın 2-sində Heydər Əliyev mərkəzində keçirilən 4-cü Bakı Beynəlxalq Humanitar Forumu da bunun bariz nümunəsidir. 2015-ci il mayın 18-19-unda isə Bakı prosesi çərçivəsində paytaxtımız yenidən Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunun ev sahibliyini etdi. Müxtəlif din və mədəniyyətlərin daşıyıcıları Azərbaycanda sabit şəraitdə, qarşılıqlı anlaşma əsasında bir-birinə hörmət etməklə fəaliyyət göstərir. Bu, müxtəlif mədəniyyətlərin qovuşmasının deyil, toqquşmasının arzusunda olanlar üçün unikal bir cavabdır. Dövlət başçısının 4-cü Bakı Beynəlxalq Humanitar Forumunda dediyi kimi, Azərbaycanda multikulturalizm həyat tərzidir. Düzdür, bu termin nisbətən yenidir, ancaq əsrlər boyu Azərbaycanda multimədəniyyətli cəmiyyətlər mövcud idi və xalqlar arasındakı dostluq və həmrəylik bunun bariz nümunəsidir. Multikulturalizm və Azərbaycançılıq. Azərbaycançılıq ideyası Azərbaycanda yaşayan və onu özlərinin ümumi vətəni hesab edən bütün etnik qrupların ideyası kimi çıxış edir. Məna və məzmunca bir-birini tamamlayan bu ideyanı eyni zamanda zamanın və ölkə ərazisində yaşayan bütün xalqların arzularına rəğmən birlik tələbi kimi də dəyərləndirmək olar. Buna yüksək önəm verən akademik Ramiz Mehdiyev milli ideyanın yaranması, inkişafı və transformasiyası prosesini düzgün metodoloji yanaşmaya əsaslanıb ardıcıllıqla izlədikdən və təfərrüatı ilə təhlil etdikdən sonra vurğulayır ki, 2003-cü ilin axırlarından başlayaraq milli ideya və müstəqil dövlətin inkişafının və dünya ilə münasibətlər qurmasının keyfiyyətcə yeni aspektləri ilə zənginləşir. Ümumili lider Heydər Əliyevin ölkəmizdə yaşayan bütün xalqlara, milli azlıqlara Azərbaycançılıq kontekstindən yanaşma tərzi də diqqət çəkən məqamlardandır. Ulu öndər ölkənin etnik rəngarəngliyini dövlətimizin tarixi siyasi nailiyyəti hesab edir. Bu nailiyyətin qorunub saxlanılmasına xüsusi diqqət və qayğı ilə yanaşır. Dilindən, dinindən, etnik mənsubiyyətindən asılı olmayaraq Azərbaycanın burada yaşayan hər kəsin doğma ata-baba yurdu, vətəni olduğunu dönə-dönə vurğuluyurdu. Vahid poliyetnik millətin Azərbaycan dövlətçiliyinin yaradılmasına dair maraqlarının ümumiliyi, demokratiyanın sərbəst iqtisadiyyatın, sosial həyat şəraitinin inkişafı uğrunda mübarizəsinin məqsədləri məhz azərbaycançılıq ideologiyasında real təcəssümünü tapır. Bu mənada azərbaycançılıq milli olduğu qədər də bəşəri universal səciyyə daşıyır. Onun ən müsbət məziyyətləri sırasında tolerantlıq komponentini xüsusi qeyd etmək lazım gəlir. Azərbaycançılıq dilindən, milliyyətindən, irqindən, sosial mənsubiyyətindən asılı olmayaraq bütün ölkə vətəndaşlarını ümumi vətən naminə həmrəyliyə, vahid amal uğrunda birliyə dəvət edir. Milli dini məsubiyyətindən asılı olmayaraq hər bir vətəndaşın bu torpaq üçün milli yiyəlik hissini yaşaması isə tolerantlığın bariz nümunəsidir. Əslində dini və etnik tolerantlığın Azərbaycan xalqının qanında, canında, kökündə vardır desək yanılmarıq.
Milli ənənələrimizdə, mentalitetimizdə, habelə sosial, mənəvi və dini düşüncə laylarımızı özündə yaşadan folklorumuzda başqa dinlərə, millətlərə dözümlü münasibət özünü aydın şəkildə göstərir. Azərbaycan əsrlər boyu burada yaşayan bütün millət və xalqların ümumi vətəni anlayışını uğurla doğrultmuşdu. Əsrlərdir ki, çox millətli tərkibə malik Azərbaycan tolerant və dözümlü bir ölkə kimi dünyaya nümunədir. Ulu Öndərin dediyi kimi, ölkə əhalisinin çox millətli tərkibi bizim milli sərvətimiz, üstünlüyümüzdür. Azərbaycanlı sözü tarix boyu birləşdirici, həmrəlik və həmfikirlilik missiyasının daşıyıcısı olmuşdur. Hər birimizə yaxşı məlumdur ki, xalqımızın düşmənlərinin zaman-zaman ən böyük arzusu da bu bütövlüyü pozmaq olub. Bu məqsədlə düşmənlərimiz tərəfindən Azərbaycanda yaşayan millət və xalqlar arasında nifaq toxumu səpməyə, qardaşlıq və inam hissini sarsıtmağa, separatizm meyllərini yaymağa cəhdlər göstərilmişdir. Bu istiqamətdə onlar müxtəlif təxribatlar planlaşdırmış, çirkin yollar, bəzi savadsız və vətənə xəyanət yolu ilə satqınların xidmətindən yararlanmağa çalışmışlar. Birgə yaşayışın Azərbaycan modeli. Birgə yaşayışın Azərbaycan modelinin təbliğində 3 komponent əsas götürülməlidir. Vətənpərvərlik, dövlətçilik, Azərbaycançılıq. Hər 3 komponent üzrə kifayət qədər nümunələr var. Vətənpərvərlik. Burada əsas vurğu Azərbaycan tarixinin müxtəlif vaxtlarında bu əraziyə hücum etmiş yadellərə qarşı xalqların birgə mübarizəsi üzərinə düşür. Hər xalqın vahid tariximiz üçün verdiyi töhfələr doğma Azərbaycanımızın şərəfli bir məqamı sayılır. Dövlətçilik. Müstəqillik illərində Respublikamızın suverenliyinin qorunmasında və separatçı qüvvələrin dağıdıcı cəhdlərinin qarşısının alınmasında multikultural və tolerant subyektlərin Azərbaycan dövlətçiliyinin qorunmasında göstərdikləri fədakarlıqlar diqqətə alınmalıdır. Azərbaycançılıq. Bu ideologiyanın memarı ümumili lider Heydər Əliyevin Azərbaycanda yaşayan bütün xalqların vahid çətir altında birləşdirilməsi ideyasının uğurları təhlil olunmalıdır. Azərbaycançılığın milli birliyin təminatında rolunun sosial fəlsəfə mahiyyəti ictimailəşdirilməlidir.